Thank you.
öz həyətimizin məhsuludur. Zəhmət çəkmişik, çiyələk əkmişik, bir günlərdə həmi var inəsini hazırlamışıq. Həm də rulletini hazırlamışıq. İkisi də çox gözəl çıxıb. Necə də sənə üçün? Lap göz, gidə, cana gəl. Ne güzelliğinde. Bu barine katovali. Zgulupsim. Naş agarodu. Sazali. İsabirali. Barine katovali. İrulet katovali. Aboy için kusunu pulu için.